İsveç NATO üzvü olmaq niyyətindədir. Ölkənin baş naziri Magdalena Andersson belə deyib, bildirib ki, çoxları ölkənin NATO üzvü ilə bağlı müraciətindən narahatdır. Rəsmi onu da vurğulayıb ki, Rusiya İsveç təzyiqlərini artırsa da, bu artıq reallıqdır. Sosial Demokratlar Partiyası olarak hesab edirik ki, İsveç ve İsveç halkının təhlükəsizliği için NATO'ya üzv olmağımız en düzgün qərardır. 200 illik hərbi bloklara qoşulmama siyasetimiz ölkəmizə müsbət təsir edib. Lakin indi əsas məsələ hərbi birləşmənin bizə yaxşı təsir edib etməyəcəyidir. Rusiyanın, Ukraynanın səbəbsiz işğalı təkcə qeyri-qanuni hal deyil, həm də İsveçin təhlükəsizliyini təhdid edir. Avropanın nizamını pozur. Eğer İsveç Baltik dənizi regionunda NATO'nun üzvü olmayan yegane ölkə olsa, biz çox həssas vəziyyətdə olarıq. Rusiyanın bundan sonra İsveçə təzyiqi artacağını istisna edə bilmərik. Eğer biz və Finlandiya NATO'ya üzv olmaq üçün müraciət etsək, əlbəttə ki, Alyansın bütün üzv ölkələri ilə müxtəlif səviyyələrdə dialoglar olacaq. Mən Türkiyədə daxil olmaqla bütün NATO üzv ölkələri ilə danışıqların baş tutmasını səbirsizliklə gözləyirəm.